Expo isə operativ hissəyə baxsanız nəyin baş verdiyini bilərsiniz. Həyat yoldaşı ilə mübahisə edən qadın özünü binanın 5-ci mərtəbəsindən atdı. Dəbələdə dəhşət qardaş qardaşını güllələdi. Minik maşlı traktora çırpıldı, xəsarət alan var. Tormuz elədi, mən də tormuz elədim, onlar üçün düşdük, yaxınlar. Avtomobilin vurduğu velosipedçi hadisə yerində keçindi. Maşın dərəyə aşdı, 3 nəfər hadisə yerində keçindi. Lerikdə ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə zamanı avtomobil dərədən aşıb. 3 nəfər hadisə yerində keçinib, 2 nəfər xəsarət alıb. Hadisə rayonun Ucqardağ kəndlərindən biri olan Bürsülüm kəndi ərazisində qeydə alınıb. Belə ki, 43 yaşlı Habil Əzimovun idarə etdiyi minik avtomobili yoldan çıxaraq təxminən 300 metr hündürlükdən dərəyə yuvarlanıb. Nəticədə sürücü ilə yanaşı sərnişinlərdən Elnarə İbrahimova və 24 yaşlı Təyyar Əliyev hadisə yerində keçiniblər. Qəza zamanı avtomobildə olanlardan ikisi xəsarət alıb. Onlardan biri 36 yaşlı Mübariz Zeynalov müxtəlif dərəcəli bədən xəsarətləri alıb və Lənkəran rayon mərkəzi xəstəxanasına aparılıb, vəziyyət ağırdır. Digər yaralı 15 yaşlı Şeyda Əzimova isə Uşaq Lerik rayon mərkəzi xəstəxanasındadır. Onun vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Kürdəmirdə ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə zamanı yük maşını ilə minik maşını toqquşub. Qəza Ağsu Kürdəmir İmişli yolunun rayonun Sorsor kəndindən keçən hissəsində baş verib. Rayon sakini 28 yaşlı Şamilov Qismət Sarıbalıoğlu minik maşını ilə rayon istiqamətində hərəkətdə olub. Bu zaman o, əks istiqamətdə hərəkət edən 23 yaşlı rayon sakini Səlimov Niyaməddin Şahidoğlunun idarə etdiyi qoşqulu traktorla toqquşub. Kürdəmir tərəfə gedirdi, qabağında bir maşın gedirdi. Tormuz elədi, mən də tormuz elədim, oynadı ki, düşdük, yaxınlar. Nəticədə hər iki maşın yoldan çıxaraq aşıb. Minik maşının sürücüsü və sərnişini 25 yaşlı Şamilov Kahin Zəhramoğlu müxtəlif növbədən xəsarət aldığından təcili tibbi yardım maşının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə apardıq. Xəstə hər ikisi, deməli, döş kəfəsindən travma almışlar. Döş kəfəsinin əzilməsi, ağız yarın kollapsı, milsimin sınavı. Yəni, xəstələrin hər ikisinin vəziyyəti ortağı qiymətləndirilir. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Faktla bağlı araşdırma aparılır. Bakıda avtomobil velosipedçini vurdu, onun həyatını xilas etmək mümkün olmadı. Xəzər rayonunun Türkan qəsəbəsi ərazisində Bakı şəhər sakini Qaraxanov idarə etdiyi minik avtomobili ilə yolu keçən velosipedçini vurub. Paytaxt sakini Elvin Heybətov elə aldığı xəsarətlərdən hadisə yerində keçinib. Faktla bağlı araşdırma aparılır. Bakıda intihara cəhd, 42 yaşlı kişi özünü öldürmək istədi. Hadisə Xəzər rayonunda qeydə alınıb. Belə ki, 42 yaşlı Faiq Surxayoğlu Qəmbərov yaşadığı mənzildə özünə bıçaqla çoxsaylı xəsarətlər yetirib. Yaralı təcili tibbi yardım briqadasının köməyi ilə xəstəxanaya çatdırılıb. Ona döş qəfəsinin kəsilmiş, deşilmiş yarası diaqnozu qoyulub. Onun nə üçün intihara cəhd etdiyi hələ ki məlum deyil. Faktla bağlı araşdırma aparılır. Qəbələdə iki qardaşın sözü bir-birinin boğazından keçmədi. Mübahisəyə ölümlə son qoyuldu. Qardaş qardaşını güllələdi. Qətil rayonun Vəndam qəsəbəsində baş verib. Qəsəbə sakinləri Ramil Rəhimov və Azər Rəhimov arasında söz-söhbət yaranıb. Məsələdən qəzəblənən kiçik qardaş Ramil Çarəni böyük qardaşı 61 yaşlı Azəri öldürməkdə görüb. Bu məqsədlə qardaşına ov tüfəngi ilə atəş açıb. Ağır xəsarətlər alan yaralı elə hadisə yerində dünyasını dəyişib. Qətlin hansı səbəbdən baş verdiyi hələ ki tam məlum deyil. Lakin ilkin ehtimallara görə qardaşlar arasında münaqişə ailə zəminində yaranıb. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Daxili İşlər Nazirliyi də Qəbələdə qardaşın qardaşını güllələməsi faktı ilə bağlı məlumat yayıb. Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə iyulun 1-də saat 7 radələrində Qəbələ rayonunun Vəndam qəsəbəsi ərazisində yerləşən istirahət mərkəzlərinin birində oranın sahibi olan qəsəbə sakini Ramil Rəhimov münaqişə zəminində ov tüfəngindən açdığı atəşlə qardaşı Azəri qətlə yetirərək hadisə yerini tərk etməsi barədə rayon polis şöbəsinə məlumat daxil olub. Dərhal rayonun polis və prokurorluq orqanları əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Təxirə salınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində bu cinayət əməlini törətməkdə şübhəli bilinən Ramil Rəhimov polis əməkdaşları tərəfindən saxlanılıb. Onunla müvafiq sənədləri olmayan ov tüfəngi götürülüb. Hazırda araşdırmalar Qəbələ rayon prokurorluğunda davam etdirilir.
Bakıda er ve arvad arasında mübahisə düşdü. Daha sonra əsəblərinə hakim ola bilməyən qadın özünü yaşadığı binanın 5-ci mərtəbəsindən ataraq intihara cəhd etdi. Bakının Qaradağ rayonunda qadın özünü binadan atıb. Hadisə sahil qəsəbəsində baş verib. 29 yaşlı Nuridə Əlirzə qızı Babayeva evdə həyat yoldaşı ilə mübahisə edib. Qadın mübahisə zamanı özünü yaşadığı binanın 5-ci mərtəbəsindən atıb. O ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Hadisənin səbəbləri araşdırılır. Gördüyünüz kimi heç bir cinayet cəzasız qalmır. Odur ki, cinayetten ve cinayetkarlardan uzaq durun. Operativ hissə verilişini isə hər gün izləməyi unutmayın. Sağ olun, salamat qalın.